Salam, hər vaxtınız xeyirli olsun. Masazırda yeni məktəbə yaxın qaraçlı 2 mərtəbəli 3 otaqlı həyət evi satışdadır. Ev tam təmirli vəziyyətdədir. Bu evin görünüşüdür. 1 dəfə üstünə fasad emusiəsi vurulubdur və ikinci dəfə də vurulaçaqdır. Evin qaraşığı və evin həyəti həyətində deməli qunçular axması üçün Trap xətti çəkilibdir. Həyatına beton döşənib. Geniş və hündür bir qaraşı var ki, və bu qaraçdan da əlavə arxa tərəflərdə göründü ki, bax burada da bir otaq yeri saxlanılıbdır. Yəni alıcı istəsə burdan da istifadə edə bilər və belə bir geniş sahədə saxlanmış ki, beton sütunlar üzərində beton kəməri də var. Yəni aşağıda da bir otaq, mətbəx, hamam otağı, yəni bu cür şərait yaratmaq mümkündür. Evim fundament karkas betonludur. Kombi sistemi hər otağa çəkilib. Kombi aparatının yeri burada pilləkanının altında saxlanılıb və qop pilləkənin də hissəsi göründüyü kimi bax belə beton atılıbdır. Evin sənədləri qaydasındadır. Çıxarış mülkiyyətdir. Notarial kontorda alqı-satqıq ediləcək. Qaz, su, işıq daimidir. Niseyə daxil olaraq. Evə daxil, daxil olduqda belə bir təhlizi göründüyü kimi artıq döşəmə sər laminat vurulubdur, divar kağızları vurulubdur. Otaqların hər birinin qapısı dəhlizə açılır. Bura mətbəxdir. Pəncərlər göründüyü kimi şəbəkə sistem də yığılubdur və bu sol tərəfdə geniş bir zall otağı yerləşir. Yaxınlıqda yeni məktəb, Araz market yerləşir. Yəni dayanacağa da yaxın düşür. Buna isə yataq otağı. Və ikinci bir yataq otağı. Və burda isə hamam otağı yerləşir ki, metro kafelidir. Ev göründüyü kimi təmir artıq tamamlanıbdır. Yalnız evin üz hissəsində fasad emülsiyası yenidən vurulacaqdır. Bu evin başlanğıc qiyməti 50.000 manat deyilir. Real aldı yer endirim alınacaqdır. Hər kim alarsa Allah xeyir versin.